Salam dostlar, söz analizində başqa bir qəribə məqamdan da danışmaq istəyirəm. Deməli, İslam inancına görə, ümumiyyətlə dini inanca görə Tanrı Adəmi gildən yaratdı, bütün əzalarını çatdı. Tamam hazır eləyəndən sonra neynədi? Öz ruhundan üfürdü ona və Adəm asqırıb ayağa qalxdı və başladı nəfəs almağa. Yəni, yaradıcı insanlar da necəsə Tanrının bu yaradıcılığını, insanı yaratmaq sənətini imitasiya eləyirlər. Və əsl böyük sənətkarların digərlərindən fərqi odur ki, onlar yazdıqlarına, o forma verdiklərinə, şeir kimi, nəsr kimi, rəsm kimi, musiqi kimi, hətta ayrı-ayrı janrlar üzrə forma verdiklərinə həm də bir can vermək məharətidir. Yəni, onun diri olmasıdır. Baxın, Üzeyir Hacıyevin musiqilərinə, indi mən heç dünyadan misal çəkmirəm, özümüzdən deyirəm. Səttar Bəhluzadənin rəsmlərinə, Əli Kərimin şeirlərinə, Füzulinin qəzəllərinə və s. Bütün böyük sənətkarların yaratdıqları canlıdır. Ona müraciət edən kimi səndən ünsiyyətə girirlər və öz müəlliflərini də yaşadırlar. Sanki öz müəlliflərinin əvəzinə sənlə bir əlaqə yaradırlar, bir ünsiyyət qururlar, bir mehribanlıq yaradırlar və dünyada ölümə, əbədi olan ölümə meydan oxumağın bundan gözəl bir yolu yoxdur. Sənət ona görə əbədi olaraq insanların ehtiyac duyduğu bir ünvandır və bu belə olaraq qalacaq. Bəzən bu ChatGPT-nin, süni intellektin güclənməsini sənətin sonu kimi dəyərləndirənlər var. Bunlar cəfəngiyat söhbətlərdir. Yəni, nə qədər insan var, nə qədər duyğu var, bizim sənətə həmişə ehtiyacımız olacaq. Çünki dini inanca əsaslansaq, bu Tanrıdan gələn bir ruhdur, lap təbiətdən gələn bir enerjidir. Bunu heç vaxt hər hansı bir texnika insanın yerinə eləyə bilməz. Misallar da çəkə bilərik şeirlərdən, musiqilərdən. Tutaq ki, məsələn, Əli Kərimin həsrətin araya atdı dağ dərə, sönən işıq oldum, batan səs oldum. Məsələn, şeirə müraciət edən kim o saat səndən ünsiyyətə girir, səndən belə bağırbadaş olur yəni. Bax, istənilən bir şeir, Aşıq Ələsgərdən misal çəkir. Durum dolanın başına, qaşı gözü qara ceyran. Şeiri deyən kimi misra üzvə qalxır, sanki belə qalxır, belə o, deməli, ölüm yatağından belə deyək, o əbədi sükutun içindən qalxıb səndən ünsiyyətə girir. Füzuli bu məqamı çox gözəl ifadə edib. Deyir ki, ver sözə ehya ki, tutduqda səni xabi əcəl, edə hər saat səni ol uyğudan bidar söz. Deyir, sözə öz ruhundan üfür, necə ki, Tanrı Adəmi yaradanda, o əzalarını çatandan sonra ona öz ruhundan üfürdü. Sən də yazdığın sözə öz ruhundan, öz ilhamından ver ki, o hər deyiləndə səni də əbədi ölüm yuxusundan ayıldıb, bir anlıq da olsa yaşatsın səni, bu dünyada əbədi eləsin. Doğrudan da belədir. Biz yalnız sənət vasitəsilə, məsələn, 100 illərin, 1000 illərin o üzündəki insanlarla belə ünsiyyətə giririk, onların ruh halını, əhvalını belə hiss edə bilirik. Çox sağ olun.